26 avqust Azərbaycan muğamı günüdür. Bildiyimiz kimi 2008-ci ildə Azərbaycan muğamları UNESCO-nun qeyri-məaddi mədəni irs siyahısına daxil edilmişdir. Muğam dünya musiqisi xəzinəsinin incisidir. Dünyada mövcud olan musiqi janrlarından fərqli olaraq, muğam bir çox xalqların milli mədəni irsinin formalaşmasında və bugünkü dövrə qədər gəlib çatmasında mühüm rol oynayıb. Heydər Əliyev Fondunun prezidenti, UNESCO və ISESCO-nun xoşməramlı səfiri, millət vəkili Mehriban xanım Əliyevanın söylədiyi kimi, təbiət hər zaman təkrarsız canlandığı kimi, muğam sənəti heç bir sərhədlərə sığmayan, azad, özü özündən bəhrələnən bir sənətdir. Muğam sənəti əsrlər boyu Azərbaycan xalqının milli tanıtma nişanlarından biri kimi milli mədəni irsimizin əsas hissələrini təşkil edir. Bu mənada bizi millət kimi qoruyub saxlayan bu mədəni irsi, mədəniyyəti yaşatmaq və təbliğ etmək hər birimizin borcudur. Bu münasibətlə Ağcabədi rayon mərkəzi kitabxanasında 26 avqust Azərbaycan muğamı günüdür başlığı altında sərgi təşkil olunmuş və sərgidə muğam dünyamıza aid olan kitablar sərgilənmişdir.